Qarabağ uğrunda Azərbaycanın haqq savaşında ordumuz həm psixoloji, həm də hərbi texniki cəhətdən Ermənistandan qat-qat üstün olduğunu sübut etdi. Konkret nöqtəz xəbər verir ki, bir çoxları bu qalibiyyəti pilotsuz uçuş aparatlarının hesabına qazandığımızı dedi. Rusiyanın Vedomosti qazeti yazdı ki, Bayraktar TB-2 pilotsuz uçuş aparatları Suriya və Liviyadan sonra Qarabağda da uğur imza attı. Pilotsuz uçuş aparatlarının gücündən bəhs edən ABŞ'ın Forbes jurnalı isə Türkiyə istehsalı pilotsuz uçuş aparatlarını sehirli mərmi adlandırdı. Yunanistan mediası təşvişində yazdı ki, bu pilotsuz uçuş aparatlarının gücü nə vaxtsa onların da başında çatlaya bilər. Hətta gələcək üçün hökumətdən tədbirli olmaq tələb olundu. Şübhəsizdir ki, Azərbaycanın gücü təkcə texnikada deyil, Şuşanın azad edilməsi uğrunda gedən döyüşlər bunun əyani sübutudur. Fransanın Le Monde qəzetinin bununla bağlı yazdığı məqaləni yəqin ki, hər kəs xatırlayır. Belə ki, qəzetin Xankəndində olan jurnalisti bildirib ki, Şuşadan gələn yararlılar əsasən güllə və bıçaq xəsarət alanlar idi. Özü də avtomat və ya karabin yox, tapança güllələri yararlıları. Bu deməkdir ki, Şuşa şəhəri əlbəyaxa döyüşlərdə düşmən tapdağından azad olunub. Ermənistanda son 8 ayda koronavirus və Qarabağdakı müharibə səbəbiylə 8000 insan öldü və bu insanların ölümündə əsas günahkar hakimiyyətdir. Pravda.az xəbər verir ki, bu sözləri müxalifətin mitingi zamanı Daşnak Üstün Partiyasının üzvü, keçmiş İqtisadiyyat Naziri Artsvik Minasyan söyləyib. Onun fikrincə, Paşinyan fəaliyyət göstərməyə davam edərsə, o zaman ölkə yeni fəlakətlərlə qarşılaşacaq. Fikir verin, 8 ayda Paşinyan və hökuməti 8000 insanın ölümünü təmin etdi. Cəbhədə və koronavirus səbəbiylə nə qədər adam öldü və əsas günahkarlar Paşinyan və onun hökumətidir. Onlar ədalət məhkəməsində mühakimə olmalıdır. Gələcəkdə bu cür qüvvələr hakimiyyətə gəlməməlidir. Danışıqların ilk mərhələsi başa çatıb. Rusiya tərəfi mövqeyimizi öyrəndi. İndi Kremldən onlar lazımı təlimatlar alacaqlar. Danışıqları hərbiçilərimiz, Milli Müdafiə, Xarici İşlər Nazirliklərimiz və Milli Kəşfiyyat Agentliyi həyata keçirir. Telegraf.com xəbər verir ki, bu sözləri Türkiyə Prezidentinin sözçüsü İbrahim Kalın NTV kanalına müsahibəsində Türk hərbiçilərinin Dağlıq Qarabağdakı yeri və rolu barədə danışarkən bildirib. Onun sözlərinə görə Türkiyə tərəfi qarşıdakı günlərdə əməliyyat üsulları üzərində harada və necə olacağı, kimin nə iş görəcəyi ilə bağlı danışıqlara yekun vurulmasını gözləyir. Türk əsgəri orada olacaq. Biz onsuz da varıq. Azərbaycanla olan çox xüsusi münasibətlərimizə görə hərbi təlim və əməkdaşlıq müqavilələrimizin tarixi keçmişə sökənir. Bu mənada biz oradayıq. Qanun layihəsi də Türkiyə Böyük Millət Məclisində qəbul edildi. Müşahidə mərkəzi çərçivəsində orada olmağa davam edəcəyik. Qeyd edək ki, Türkiyə hərbiçiləri Qarabağda yaradılacaq, Türkiyə-Rusiya müşahidə mərkəzində bir il müddətinə fəaliyyət göstərəcək. Bu müddəti artırmaq səlahiyyəti Türkiyə Böyük Millət Məclisinin səlahiyyətinə aiddir. Prezident Putinin təşəbbüsü və vasitəçiliyi ilə əldə edilən 9 noyabr razılaşmasının məhz Ermənistan tərəfdən pozulacağı riski hər gün bir az da artır. Ötən gün Rusiya Müdafiə Naziri Şoygunun və Xarici İşlər Naziri Lavrovun Ermənistana səfəri bir tərəfdən atəşkəs razılaşmasının gələcəkdə sülh sazişinə çevrilməsi üçün detallarını dəqiqləşdirməsi zərurətindən irəli gəlirsə, o bir tərəfdən də rəsmi Moskvanın qərbpərəst Paşinyan hökumətindən narahatlığını ifadə edir. Rusiya ehtimallanır ki, Paşinyan hökuməti Qərbin dəstəyi və təzyiqi ilə növbəti dəfə Rusiyanın bölgədəki barışdırıcılıq missiyasına zərbə vura bilər. Çünki Rusiya məhz Ermənistan hakimiyyətinin bölgədə Rus planı baş tutmasın deyə hansı ssenarilər işlədiyini bir dəfə görüb. 2018-ci ildə Rus sülh məramlılarının bölgəyə gəlişinə razılıq verən Sarkisyan devrilərək yerinə Paşinyan gətirilib və beləliklə də Rusiya ofsaytda salınıb. İndi isə Paşinyan hər vasitə ilə ABŞ-dakı seçkilərin nəticəsini elan olunanadək vaxt uzatmağa atəşkəs razılaşmasının sülh sazişinə çevrilməsini əngəlləməyə çalışır. Rusiya isə çox tələsir, çünki 2 ay vaxtı qalıb. Bu 2 ay ərzində Paşinyana istədiyini qəbul etdirə bilməsə, Ermənistan, ABŞ və Avropa Birliyinin də dəstəklədiyi yeni anti-Rus hərəkatının başlanacağı məntəqəyə çevriləcək. Xəbər verdiyimiz kimi Vaqaşaq Artunyan Ermənistanın yeni müdafiə naziri təyin olunub. Yenavaz.com xəbər verir ki, general-leytenant rütbəsi daşıyan Vaqaşaq Artunyan 28 aprel 1956-cı ildə keçmiş Gürcüstan SSR-sinin ermənilər yaşayan Axalkalaki bölgəsindən anadan olub.
1978-ci ildə Bakıdakı Kirov adına Xəzər Ali Hərbi Dənizçilik Məktəbindən məzun olub. 1991-ci ildə Rusiya Silahlı Qüvvələri Baş Qərargahının Hərbi Akademiyasında təhsil alıb. 1991-92-ci illərdə Daxili İşlər Nazirinin müavini, Ermənistan Respublikası Müdafiə Komitəsi sədrinin birinci müavini olub. 1992-94-cü illərdə MDB ölkələrinin Birgə Silahlı Qüvvələri Baş Komandanlığı Baş Qərargah Başçısının müavini vəzifəsini icra edib. 1994-99-cu illərdə MDB-də Hərbi Əməkdaşlığı Koordinasiya Baş Qərargah Başçısının müavini və Ermənistan Silahlı Qüvvələrinin nümayəndəsi olub. 1999-2000-ci illərdə Ermənistan Müdafiə Naziri postunu tutub. 23 iyul 2002-ci ildə Ermənistanın sabiq baş naziri Bazgen Sarkisyanın qardaşı Aram Sarkisyanın rəhbərliyi etdiyi Respublika Partiyasına daxil olub. Qeyd edək ki, Bazgen Sarkisyanın 1999-cu ildə Ermənistan parlamentində törədilən terror aktı nəticəsində öldürülüb. 2002-ci ildə Prezident Robert Koçaryanın fərmanı ilə hərbi rütbələrindən məhrum edilib. 2005-ci ildə Albert Bazeyan ilə birlikdə Milli Dirçəlik Partiyasını qurub. 2007-ci ildə partiya fəaliyyətini dayandırıb və Ramkavar Azatakan partiyası ilə birləşib. 2019-cu ildə general leytenant hərbi rütbəsi bərpa edilib. 2020-ci ildə baş nazir Nikol Paşinyanın hərbi məsələlər üzrə baş müşaviri təyin edilib. Ermənistan prezidenti Armen Sarkisyan Ermənistanın niyə Qarabağ müharibəsində məğlub olduğuna dair sualı cavablandırıb. O bu barədə Aravot qəzetinə verdiyi müsahibəsində danışıb. Bu illər ərzində Azərbaycana və ya NATO üzvü olan Türkiyəyə müqavimət göstərə biləcək bir ordu yarada bilmədik. Düşünürəm ki, prinsipcə bu xalqın hərbi ruhu və sədaqəti sayəsində mümkün idi. Bizdə hərbi texnika, müvafiq təlim təşkilatçılıq yox deyə Sarkisyan qeyd edib. Sarkisyana görə Ermənistan nəinki döyüş sahəsindəki müharibəni, eyni zamanda demografik müharibəni də uduzub. 1994-cü ildə bütün dünya, eyni Avropalılar, eyni NATO güclü orduya sahib olduğumuzu düşünürdü. O zaman Qarabağ əhalisi 100 mindən biraz çox idi. 26 ildən sonra eyni 100 və ya 130-150 min olaraq qalıb. Bu demografik müharibədə də məğlub olduq. Düşünürəm ki, 26 ildə orada 500 və ya 600 min insan məskunlaşa bilərdi. Necə olacağını müzakirə etmək istəmirəm. Amma bunun mümkün ola biləcəyinə əmin idim. Ancaq bu baş vermədi deyə Sarkisyan qeyd edib. Onun sözlərinə görə Ermənistan diplomatik cəbhədə də məğlub olub. Diplomatik korpuslarımız 3-4 qat daha çox maliyyələşdirməli idi. Azərbaycan və Türkiyə diplomatiyalarını gücləndirmək üçün heç nəyi əsirgəmədilər deyə Ermənistan prezidenti sözlərini əlavə edib. Sarkisyan erməni mediasını tənqid edərək işlərinin çox vaxt əsassız, emosional, məntiqsiz Facebookun məlumatlarını kopyala, yapışdır prinsipi ilə işlədiklərini bildirib. Bundan əlavə, o Ermənistanda informasiya texnologiyaları sahəsinin inkişaf etdirildiyi fikri ilə də razılaşmayıb. Bunun üçün səy göstərən çox sayda istedadlı gəncimiz var, amma bu sistemimiz yoxdur. Belarus kimi bir ölkədə bugün bir neçə dəfə 10 qat daha çox proqramçı var. ABŞ, Kanadadan və digər xarici ölkələrdən nəhəng pulların yatırıldığı bir proqramlaşdırma sahəsi var. Bu sahədə də geri qaldıq deyə Sarkisyan yekunlaşdırıb. Ermənistanda son 8 ayda koronavirus və Qarabağdakı müharibə səbəbiylə 8 min insan öldü və bu insanların ölümündə əsas günahkar hakimiyyətdir. Pravda.az xəbər verir ki, bu sözləri müxalifətin mitingi zamanı Daşnaqüstün partiyasının üzvü, keçmiş iqtisadiyyat naziri Arsvik Minasyan söyləyib. Onun fikrincə, Paşinyan fəaliyyət göstərməyə davam edərsə, o zaman ölkə yeni fəlakətlərlə qarşılaşacaq. Fikir verin, 8 ayda Paşinyan və hökuməti 8 min insanın ölümünü təmin etdi. Cəbhədə və koronavirus səbəbiylə nə qədər adam öldü və əsas günahkarlar Paşinyan və onun hökumətidir. Onlar ədalət məhkəməsində mühakimə olunmalıdır. Gələcəkdə bu cür qüvvələr hakimiyyətə gəlməməlidir.